son dostlar, mən Füzuli kamerasına uğramışam. İndi Füzuliyə qış qızma eləyəcəyəm. İşte, biliyorum. Sizə deyirəm, çox qorxdum, yəni başımdan birdən üp bayıldım, bayılacaqdım, başım da ağrıyırdı. Mən sataşırdım, mən ən yaxın dostum, mənə necə sataşə bilər, onu düşünətmişdim ona görə də. Deyirəm, hər belə şeylər edəmirsiniz. Bu dəli deyir. Arkadaşlar, mən bilsizliyim sizə. O mənə bir dənə kışkırtma elədi, amma pozdu. Valla, pəşir qoya bilər. Mənə elədi, mən də onu eləyəcəm.
Mənə eləyib, mən niyə eləyib? Düzdür, düzdür, mən onu elədim, sonra sildim, deyirəm birdən bir şeydə, birdən sistemlər eləyər, iş sonunda çox pis sən. Düzdür, düzdür, dostlar. Şakanın vaxtı deyil, sağ olun. Sağ olun bu videoya like Dostlar, bu videoya çox mənim xətrimə 10 min like və abunə olmağı unutmayın. Dostlar, sağ olun bu videoya like atmayı unutmayın. Unutmayın, sağ olun.